Нашли раненого солдата русского. Миша зовут, да, тебе? Дали покушать. Покурить, покушать. Вот. Миша с Подмосковья, да? С ногами печалька. Ну, ладно, кушай. Ukrayna silahlı qüvvələrinin işğaldan azad etdiyi ərazilərdə qaçmağa imkan tapmayan işğalçı rus əskəri əsir alınıb. Əsir sığınacaqlardan birinə qoyulmuş çarpayının altında gizlənməyə çalışıb. Ukraynalı hərbiçilər ac olan rusa yemək və siqaret veriblər. Telegram kanallarında yayılan görüntüləri təqdim edirik. Нашли раненого солдата русского. Миша зовут, да, тебе? Дали покушать. Покурить, покушать. Вот. Миша с Подмосковья. Да? Да. С ногами печалька. Ну, ладно, кушай.